Геварина, упоминается его личный Саламлар, штаб. Достлар, хер вахтнус хейр олсун. Аванпост высоко в горах. 6 бөлім, 6 хисса, 6 парк, 6 час. В общем, да, 6 противника. А обломки союзных танков говорят о наличии батальона тигров. Вален, видимо, помешан на безопасности. Впрочем, после предательства в Сиве, это вполне оправдано. В связи с этим пробраться в штаб Валена и выследить его будет очень непросто. Он обосновался в развалинах древнего памятника, уходящего вглубь скалы. Меня ждут открытые равнины. Но, похоже, я смогу использовать свою винтовку с горных высот. На всякий случай нужно будет захватить мины. По крайней мере, со мной будет Брауэр. Он хороший человек и надежный друг. İki gündür tanıyırsan, hardan sen dostun var? Artist deyilir burada. Neyse, hiç sizinle dəyişik edilmiyə silahlarda. Oyunumuza başlayaq. 6-cı bölüm Sniper Elite 3. İdi po verxniy dorogi, budeş pomechat mne tseli. Shortikindən utana kişi. Vay ne desən, nə shortik? Теперь только вперед. Мерзнешь? Что? В такой жаре? Вряд ли. Здесь полно работы для снайпера. Хорошо. Люблю работу. Ага. Дун-дун-дун-дун. Xarabaxalandan keçməliyik, irəli. Görək başımıza nə gəlir. Aha. Qırızların keçməyi bizim müsbətimizdədir. Çünki səs gəlir. Atış, aha, qəşəm mənə marker verir. Beyin yoxa çıxdı. Arxadan vurulan zərbə nömrə 1. Zak! Salam. Yetdi, altı, beş, dörd, üç, iki, bir. Qəşəng piriz var, ruh. Gözəl bir atəş. Güllənin gedişini gördünüz. O düz o papağında znak var. Dəbə düz oradan. Mən atıcıyam da deyim bilək. Nəsə, gedəyək, çox oyalanmıyaq. Gözəl atəş. Onu bir dənə sakitləşdirək. Qəşəng. Gözəl. Ich konzentriere mich jetzt auf das Gebiet.
Aha, kaçaq irəliyə. Bunları vurmalıyız, təmizləyək. Gözəl, arxadan zıvrılan zərbə. Öl. Benutze Fernglas. Zum Zweifel weg der. Gözəl. Boçkaya vurdum ki, darmadağın eləsin onları. Qəşəng. Qaçırıq yerimizi dəyişmək üçün. Səs eşitlib, bilirəm səs eşitlib. Başqa variantım yox. Sizə qırıcıların gəlməyini gözləsək, gərək heç oynamayaq. Mən gördün amma evi yox, sənə vurum öl. Sen de bıraktı. Sen de bırak. Geçen. Güllenin gelişini görürsünüz ya. İlahi. Zang. Oh, güzel. Parmak bölümlerini kırmışlar. Kırılmışlar. Mənə boçka lazım. Boçka var orada. Aa, boçka var. Gözəl, boçkaya bir dənə vuruş. Könnt ihr was erkennen? Heute kann der Huni keine Wein, Schwein, kein Wein, kein. Alman gibi olmaz dedi ama. Buradan rahat işleyelim. Hara gəlirsən üstümə? Haraba, hara? Haraba gəlirsən üstümə? Gicbəsən, sniperin üstünə qaçmazlar. Hələ bilmirsən, sən müharibə şəraitində yaşaya-yaşaya müharibənin içində ol-ola. Bilmirsən, sniperin üstünə qaçmaq olmaz. Gidiş olur. Qaçanda 58 nəfər birdən qaçar ki, hamını vurmaq, usb etləməsin, biri geyə baxıb çıxsın. Artıq uca... Bir də, oyda o, gəlirlər. Görə nəyimiz var? Bir dənə binç ehtiyacım var. Bunu da vurmuştum, yadımdan çıkıyor.
Sen de yoka çık. Ha. Ohohoho, tuzunak da kapağında olanlar. Sniper'i istemem ben, sniper'i sniper'ci, ne bileyim, ne yapar. Her şey temizdi. Onlarda hiç kim yoktu. O da keç beli yandı ne? Şöyle neyin var sende? Artıya baxa. Ah, bu sos göyə çıxar yenə. Çıxmaq istəyirəm, yox, ora hardan çıxın? Şurasında ki yer yox. Şurasında ki yer var. Şurasında ki tənbəllik eləyirəm, va bunu demək lazım. Oxumuram, məyə lazım deyə oxumaq işimiz bu qədər.
Dedim. Maşın kedin orada. Maşın gelir burada, buralarda patlama oldu. Oo, ben görmedim. Aa, patladı maşın. Başka nasıl, niye öyle eğbeli şekilde patladı? Süper. Maşın patladı, neyimiz kaldı? Hemen yedek butu çıkıyor. Okey, aydınlıyor. Birinci giren yere buyurdun ama. Sevdiğimizce güzel ağzını. Güzel ağzını hepsini yok. Mezelersen beni. Tullan da ora. Yok diye böyle şey. Ne acep? Ne acep sen tullandın ora. Vaxt time live. İçeride kimse var. Salam. Qəşəng öldün ha. Sənə də dolmuş lazım deyə sən də. Sən də. Öl də. Nə zırıldırsan orada. Bir saatdır. Gitmişim dərənin o tərəfindən sənin zınıqlı görürəm ki, orada sarif bir sarif, mənə deyək boş çaşdırırsan. Çaşdırmalısan sən mən orada, ölməlisən də sən burada. Nə artıq əski söhbət edirsən burada, ey. I don't mind you, I don't mind you, what you think of? We have been in the enge gali, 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 gali. Öldü, ataş. Wachsam bleiben. Bleibt in Deckung! Seid vorsichtig! Zum Teufel steckt der! Unterstützungsfeuer! Ah, ja. Wir haben
Ich seh ihn! Ich seh ihn, Er muss hier irgendwo sein. Bewegung! Neydi, hoşun geldi. Aha. Jetzt nur nicht unachtsam werden. Vorsicht. Er ist hier irgendwo. Geschön. Ich gebe euch Deckung. Açtım, piştim, ölme, ölme bilme, ölme. Aha. Geldi çıktı bura. İçtim, açtım, içtim. Er ist hier irgendwo. Stellung halten! Bewegung! Er muss ganz in der Nähe sein. Position halten! Irgendwo hier steckt er. Direnimler. Konkret direnimler. Thank you.
Spur vor dem Schützen. Was zum Teufel? Was zum Teufel, Alter? Aha. Jetzt nur nicht übersehen. Stuck ich ihm ein, gut. Wir haben einen Eindringling. Keine Spur bisher. Mhm. Wir sind nicht allein. Ich sehe ihn! Los! Was hat er? Aha, senden de bir kuş. Köşen snafisiyi basarım, boynuma da alırım. Die Stellung halten! Feuer einstellen! İhtiyacımız var. Ne yapsak ganimet. Oy sen cabra. Öğrenmemiz var. Bize lazım olan ne varsa öğrenmemiz. Information live. Sein. Ich such mal alles ab. Mhm. Könnt ihr was erkennen? Ja, keine Spur von dir. Sag ich brellemen lazım diye konkret. Ich sehe nichts. Ich sehe nichts mehr. Odur. Qal yerinə sağa götürək. Bunu götürə bilsək. Baxmasa götürəmək. Tamam, aydın. Valla. Öy. Artık deyilməyə mənası yox. Bizə ancaq ölmək lazımdır.
ist nichts. Noch nie. Ist vielleicht nichts, aber... Da ist er! Jetzt haben wir ihn! Es hat mich erwischt! Baş getdi. Mənə niyə elə şey yoxdur da? Abwarten! Lass ihn kommen! Rückzug! Feuern, sobald er in Reichweite ist! Sucht euch! Benutze Fernglas. Sıram var, məni gör vur. Gedək ora görək başımıza nə gəlir. Brower. Brower. Ты был прав. Видишь? Я же говорил. Brower.
Halten! Hara kaçmışsın yani? Burada tosman yok. Hayır, dostum öldü.
Görsüz ağızsız da denedim. Der Schütze hält sich da drinnen versteckt. Dar. Nanu? Da ist er! Jetzt nur nicht unachtsam werden! Zum Teufel steckt der! Oh.
Tamam, arkadan gelelim. Wir haben ihn in die Enge getrieben. Wir haben ihn. Alla, ö. Öl canlısı. Okay. Der Tigerpanzer. Der Stolz des Afrika-Korps. Eine eindrucksvolle Waffe. Von den Alliierten gefürchtet. Mit noch wehrhafter Panzerung und noch besserer Bewaffnung wäre er unaufhaltsam. Das ist die neueste Wunderwaffe. Die Aha, Sniper. Bu birinci sniperi. Aha. İkinci sniperiz, məndən xəbəri yoxdur. Mən də irəliyirəm. Heç xəbəri yoxdur. Sürünə-sürünə gedirəm, qotam da olsun, onu mən süründürüm, o da görsün. Bango! Salam! Kaşı. Yo, ilerledik, ilerledik. Bilmədim nə oldu o. O sniperləri öldürməmiş belə bir səhnə gəldi. Amma ümumilən öldürməli idi. Dostunu da bastırdı belə. Deyəsən 6-cı bölümün sonu. Hə, elə də oldu. Neysə, əziz oyun sevərlər, 6-cı bölümün sonu. Sizlərlə sağollaşıram.
7-ci bölümdə görüşmək üzərə. Özünüzə yaxşı baxın. Allah amanlı. Ən əsası videolarımı bəyənin və kanalıma abunə olun. Allah amanlı. Hələlik.